Çində baş verən zəlzələ nəticəsində ölənlərin sayı 131 nəfərə çatdı. Bu barədə Çin mərkəzi televiziyası məlumat təqiq edilib ki, 113 nəfər ölkənin şimal-qərbindəki Qansu əyalətində, 18 nəfər Çinin qərbindəki Çinxay əyalətində ölüb. Xatırladaqça, dekabrın 19-unda yerli vaxtda gecə saat 4-də Qansu vilayətinin Çişişan rayonunda 6.2 bal gücündə zəlzələ baş verib. Zəlzələnin episentri 10 kilometr dərinlikdə yerləşib. Çinin Dövlət Şurası təbii fəlakətlə əlaqədar 2-ci dərəcəli fövqəladə reaksiya elan edib. Çin Xalq Respublikasının sədri Si Cinpin insan itkisinin artmaması üçün axtarış-xilas etmə işlərinin sürətlə və dəqiqliklə də aparılmasına göstəriş verib. Qansu vilayətində axtarış-xilas etmə işlərinə 600-ə yaxın yanlıq qüvvə, 100-ə yaxın texnika, hətta xüsusi təlim keçmiş itlər cəlb olunub.